Ötən gecə Sumqayıt şəhəri 9-cu mikrorayon ərazisində qətllə yetirilən 1975-ci il təvəllüdlü Mahir Allahverdiyev, şəhid Vüsal Allahverdiyevin əmisidir. Qətil hadisəsi küçədə baş verib. Sumqayıt sakini 2003-cü il təvəllüdlü Murad Qazımov Allahverdiyevlə küçədə mübahisə edərək ona 17 bıçaq zərbəsi endirib. Hadisənin hansı zəmində və nə səbəbdən baş verməsi hələlik məlum deyil. Qazımov saxlanılıb, onun barəsində cinayət işi açılıb də ki, Şəhid Vüsal Allahverdiyev cəphəyə aparılarkən çağırış məntəqəsinin qarşısında avtobusda çəkilmiş görüntüləri ilə tez-tez xatırlanır.